dostlar, xoş gördük hər birinizi Elvin Mirzəli kanalında. Eee, bu gün e, cücə çıxardanlar üçün ki, sözsüz cücə sezonu artıq e, çıxartmağa, dostlar, başlayırlar inkubatorların şəsalmağa. Eee, demək, verilən suallardan bəziləri problemlərdən daha doğrusu biri inkubatorda nəmişliyi e, qaldırmaqla əlaqəlidir. Eee, demək, əzizlərim, e, inkubatora Yəni belə deyək də əldə düzəltmə inkubatorlar sözsüz ki, bu zavod istehsalı olanların özünün xüsusi qab ölçüsü olur. Özünüz evdə düzəltdiyiniz və ya aldığınız düzəltmə, aldığınız inkubatorlarda nəmişliyi artırmaq üçün çalışın qabınızın dərinliyinə yox, genişliyinə fikir verin. Çünki nəmişlik səthdən qalxdığına görə sizin qabınızın dərinliyi yox genişliyi önəmlidir. Yəni səthi nə qədər böyük olarsa, o qədər nəmişlik daha çox olacaq. Bəzi inkubator istifadə edənlər nəmişliyi artıra bilmək üçün həmin o su qabının içinə qupqa qoyurlar, bildiyimiz qupqa. Bu qupqadan su yığılır və daha çox səthə buxarlanma tez olur. Yəni bu üsuldan da istifadə eləyirlər. Əə amma mən məsləhət görərdim ki, elə nəmişliyi qaldırmaq istəyirsinizsə inkubatorunuzda qabınızın genişliyinə fikir verin və ya iki qab istifadə edə bilərsiniz, belə deyək. Yəni dərin qab qoyub içini su ilə doldurmaq sizin belə deyək, nəmişliyi qaldırmaqda heç bir fayda verməyəcək. Ona görə çalışın qabınızın genişliyini, yəni səthinin genişliyini, yəni, daha böyük qab qoyun onda nəmişlik inkubatorda qalxacaq. Yəni istədiyiniz dərəcəni almaqda kömək eləyəcək. Belə özünüzdən məqayət olun.